Amma mən nədən narahatam doğrusu? Mən də o kəslərdənəm ki, velosiped yolları olsun. Burada sürücülərin maarifləndirilməsi çox bir əhəmiyyət kəsb edir. Çünki praktikada elə ölkələr olub ki, velosiped yolları salındıqdan sonra qəzalar çox olub, bir çox velosipedçilər dünyasını dəyişiblər. Yəni burada bir neçə proses kompleks olaraq həyata keçirilməlidir. Bu birinci məsələ. İkinci məsələ, velosiped yolları hər yerdə var cümləsi böyük bir məsuliyyətdir. Əgər mən desəm hə, yaxşı desəm yox. Bir çox hallarda və bir çox yerlərdə velosiped yolları yoxdur. Hətta Almaniyanın özündə, İsveçrədə də. İnanmıram, Almaniyada velosiped yolu yoxdur. Almaniyada velosiped yolu var, amma hər yerdə yoxdur. Hər yerdə yox, tamam. Çünki bir qədər məsafəni gedirsiniz, görürsünüz ki, artıq orada təxminən 5 kilometr maşın yolu ilə getməlisiniz. Yenidən sonra qoşulursunuz velosiped yoluna. Yəni elə deyil ki, bir mənalı başlanğıcdan sona qədər velosiped yolu. Bir çox hallarda olmur, bəzən olur, amma elə o mövcud yollar kifayət edir ki, insan öz yaxşı təhlükəsiz yola geçsin. Amma Almaniyada mən çox çətinliklərlə qarşılaşırdım. Bir çox hallarda yollar mənə aparırdı kəndlərlə, bəzən traktor yolları ilə aparırdı və yük, ağırlıq, yağış, palçın içərisindəndə hətta elə olurdu ki, gəlmişəm bir yerə qədər hesablamışam ki, 50 kilometrim qalıb misal üçün. Görürəm ki, burdan yol yoxdur. Burdan ümumiyyətlə mümkün deyil getməyə. Mən təzədən qayıtmışam. O çox çətin bir proseslərdən idi. Belə hallar həddən artıq çox olurdu. Xüsusən məsələn Berlində çox gözəl velosiped yolları vardı. Bəlkə də bir Berlindən tərk edənə kimi bir 50-60-70 kilometrə qədər gözəl velosiped yolları vardı. Fransada da mənə çox maraqlıdır ki, yaxşı velosiped yolları var idi. İsveçrədə də yaxşı idi. Bu Fransada da İspaniyada özü xüsusən Valensiya, Barcelona tərəf istiqamətində gedərkən sol tərəfdə idi. Dənizin kənarı ilə gedirdim və çox gözəl yollar idi, mənzərəsi çox gözəl idi. Avropada deyərdim ki, əksər yaş qrupundan olan insanlar velosipeddən istifadə edirlər. Hətta nəyə qeyd etmək istəyərdim və bəlkə də bu cümləni o qədər də eşitməmişik. Onlar, avropalılar, xüsusən almanlar, İsveçrəlilər, fransızlar və digərləri dünyaya gəlməzdən öncə artıq velosipedlə tanışdılar.